Noyabrın 11-də Türk Dövlətləri Təşkilatının 9-cu zirvə görüşü çərçivəsində Azərbaycan Respublikasının 1-ci xanımı Mehriban Əliyeva, Özbəkistan Respublikasının 1-ci xanımı Ziroatxon Mirziyoyeva, Türkiyə Respublikasının 1-ci xanımı Əminə Ərdoğan və Macaristan Respublikasının baş nazirinin xanımı Aniko Levayı Səmərqənddə Expo mərkəzində təşkil edilən Zamanın İlğımları adlı sərgi ilə tanış olublar. Fərqli dizaynla hazırlanan sərgidə insan üçün zamanın əhəmiyyəti və əsas həyat ölçülərindən biri olduğu xüsusi tərtibatla verilib. Sərgidə yer alan sərhədsiz qumluqlar sanki keçmiş günlərin sirlərini özündə saxlayır. Sərgi salonunun tavanı elə bir formada tərtib edilib ki, səmaya baxarkən insan özünü sanki ulduzların əhatəsində, qalaktikada hiss edir. Sərgidə ziyarətçilərə hadisələrin düzgün və dolğun çatdırılması üçün obrazları insanlar canlandırır. Burada yaxın sivilizasiyaların fragmentləri, ustaların və sənətkarların əl işləri təqdim edilir. Pavilyonda nümayiş etdirilən fərqli və qədim ziniyyət əşyaları, xüsusi işləmələr, parçalar və digər əşyalar sərgi ilə tanış olanlarda böyük maraq yaratdı. Sərgi salonunu gəzərkən qaranlıqdan süzülən işıq tarixin bu uçsuz-bucaqsız azimutunda zamanın dayandığı yerdə həyat verən ilğım şəklində qarşımıza çıxır. Bura sanki yaradıcılar, rəssamlar, sənətkarlar və şairlər şəhəridir.